Salam aleykum, hardayam? Hökmər Qobu yolundan. Gəlmişəm sizə bir dənə üç otaqlı, kupçalı ya. Üç otaqlı bir dənə ev çəkmə, studio üç otaqlı. Bir dənə burada böyük zalımız var. Bura bir dənə geniş zaldır. Həqiqətən gözəl yığdırıb evin içərisində. Şəxsi tikili evdir, Kurqaba oyunu qoşadaşdır. Yəni həyəti maşın girən həyəti də var. Qiyməti də çox münasibdir. Yəni bugünkü gündə bu qiymətə yəni az evlər var da. Yəni həm də sənətli kupçası olan. Torpağın çıxarışma istəyən verib evə də ala bilər, problem deyil. Burada bir dənə yataq otağımızdır, pəncərəsi öz həyətinə baxar. Bütün pəncərlərin qabağı boşdur. Yəni koridor da çox qəşəngdir. Yəni buradan qəşəng düzəldib, arka kimi. Yəni, öz zövqünə uyğun yığdırıb. Hamam salonu da çox genişdir. Harasa bir deriski otaq boydadır. Buradan gəldik. Burada da bir dənə yataq otağımız var. Bunun ölçüləri normaldır. Yəni pəncərələr buradan da qabağı boşdur. Yəni qiyməti çox yaxşı qiymətdir ya. Yəni bugünkü gündə bu qiymətə biraz çətindir. Yəni qiyməti 32 min manatdır. Real alıcılar gəlsin, cüzi danışıq yerdə olacaq. İndi çöldən də bir dənə görünüşünü çəkib sizə göstərəcəm. Buradan gəldik. İndi həyətdə kamazlar, yatlar var. Yəni tam rahat görsənmir. Yəni burada 3-4 dənə kamazın içinə qoyublar, işi gedirlər. Mən sizə indi çöldən göstərəcəm. Buradan gəldi. Ev kürsülüdür. Məsələn 6-daş kürsüdür, üstü paketlidir. Buradan gələk, çöldən görüntüsünü göstərim sizə. Yəni gəldi. Hazır sənətli evdir. Yəni yola da yaxındır, uzaq deyil. Haradasa bir 200 metr məsafədir. Qarşısı da həyət.